Bir kabus kimi koronavirus bütün dünyanı öz ağuşuna alıb, dırnaq arası. Ve bizden de yan keçmir. Bugün koronavirus, COVID-19 pandemiyası ile bağlı sertleşmeler göz qabağındadır ve bu gözlenilen idi. Belə de olmalıydı. Yeniden qayıdırıq o bir neçə ay ki dövrə, yəni SMS ile icazə. Xatırlayıram, SMS ile icazə vaxtı, eğer her birimiz evde idiysə, bəzən balaca uşaqlar dözə bilmirdi, çıxırdılar çölə ve başlayırlar oynamağa. Uşaqlar təmiz hava odmaq istəyirdilər ve evde kapanıq onlara çok dar gəlirdi. Və indi vəziyyət nə cür olacaq? Xüsusən də çox həssas mövzu koronavirusla bağlı uşaqların onun yoluxması ilə bağlıdır. Yəni uşaqlar bu virusun daşıyıcısıdır. Düzdür, az nadir hallarda biz görürük ki uşaqlar buna yoluxa bilirlər, amma yoluxa bilirlər. Bu mümkündür. Nə cür etməliyik? Nə etməliyik ki bunun qarşısını alaq? Uşaqların COVID-dən uzaq durması üçün hansı addımlar atılmalıdır? Xüsusən də qarşıdakı sərtləşdirilmiş qaydalar çərçivəsində. Gəlin bu mövzunu qonağımız pediatr Lalə Hüseynova ilə müzakirə edək. Lalə xanım xoş gəlmişsiniz. Lalə xanım, sabahınız xeyir olsun. Həmkarım da gözəl vurğuladığı kimi, yəni bizim özümüzə görə nə qədər narahat oluruqsa, öz övladlarımıza görə bir 10 dəfə artıq narahat oluruq. Və mən eşitdiyimə görə uşaqlar keçirici kimi çıxış edir. Düzdür, onlar çox asanlıq keçirə bilirlər, amma eyni zamanda da öz ətraflarına çox rahat yaya bilirlər. Biz de bilirik ki, isti insanları xalət içində sevirik, övladlarımızı qucaqlayaq, öpək. Onlara ümumiyyətlə istəyərdik bu haqda məlumat alaq. Xüsusən də evdə yaşlı adam varsa, uşaq gəlib onu nənə baba sevgisi öpsə, qucaqlasa və keçə bilər virus. Buyurun. Uşaqlarda yoluxma var. Yəni uşaqlarda daha çox daşıyıcı rolu oynayırlar. Onlarda amma bəzən uşaqlarda da yoluxmalar əvvəllər olmurdu, amma son vaxtlar artıq yoluxmalar var. Hansı cür, hansı formada daha çox bizə müraciət edirlər? Gizli gedişli pnevmoniya şəklində artıq ağırlaşmış formada müraciət edən uşaqlarımız var. Amma bu çox nadir hallarda olur. Neçə yaşlı uşaqlar? Daha çox kiçik yaşlı uşaqlardır. Məsələn, 6 ay nə qədər olan uşaqların immun sistemi olmadığına görə, bəzən onlarda yoluxma hərarətlə özünü viruzə vermir. Bəzən hərarət olanda valideynlər təşviş edirlər. Necə keçirirlər onu? Onun sadəcə olaraq uşaqlarda gizli gedən, məsələn, pneumoniyalarda ilkin əlamətlər valideynlər nələrə fikir verməlidir? Uşaqlar qidadan imtina edir, daha çox yuxuya meyilli olurlar. Aktiv uşaqlar daha çox pasivləşməyə başlayırlar və bu cür hallar artıq uşaqlarda nəyəsə diqqət edəcəyimizə bir işarədir. Bəs 3-5-7 yaşlarda? O yaşlarda artıq uşaqlarda immun sistem formalaşdığı üçün bəzən uşaqlarda hərarət olur və hərarət olduğu üçün valideynlər təşvişə düşür, həkimə müraciət edirlər. Amma yoluxma çox azdır. Yəni var, uşaqlar arasında var, amma çox azdır. Ona daha çox daşıyıcıdır. Məsələsi sırf immun sistemi ilə mi bağlıdır? İmmun sistemi ilə. Əslində immun sistemi ilə bağlı olandır. Necə ki bütün yaşlı adamlar və bütün böyük adamlar tutmurlar. Uşaqlarda da o cürdür, amma altta yatan hansısa bir xroniki xəstəliyi olan, immun sistemi zəifliyi və ya altta yatan kardioloji xəstəliyi var, şəkərli diabet olan kiçik uşaqlarımız var, yəni dərman müalicəsində həssas olan, bəli-bəli, onkoloji xəstəliyi olan uşaqlar, qan azlığı olanlar, bunlar daha çox həssasdırlar və bunlarda da artıq çox gizli keçir. Yəni ona görə onun valideynləri daha çox diqqətli olmalıdır. Ən çox da diqqət edəcəyimiz şeylər tək hərarət deyil, hərarət olanda valideynlər təşvişlidir. Yəni belə çıxır ki, tutaq ki, mən az əvvəl açıqladım, uşaqları bəzən bu sərtləşdirilmiş qaydalar çərçivəsinə sala bilmirsən, uşaq istəyir getsin, oynasın uşaqlarla. Yəni tutaq ki, bax, nəzərə alaraq ki, uşaqlar bu virusa az yoluxur. Bir uşaq çıxır məhəllədə, futbol oynayır, bizdən paç oynayır, oyunlar oynayır o bir uşaqlarla. Digər uşaqlardan uşaqların yoluxma ehtimalı nə qədərdir? Yəni uşaqlardan ümumiyyətcə toplumun çox olan yerlərində, yəni uşaqların, böyüklərin çox olan yerlərində yoluxma daha çoxdur. Niyə görə? Uşaqlar oynadıqca bir-birlərinə daha yüksək səslə danışır və öz tüpürcəklərinə və öz nəfəsindən infeksiyanı daha çox yayırlar. Yəni, hər kəsi daşıyıcı olur da? Daşıyıcı olurlar. Daşıyıcı olurlar, amma o daşıyıcılığı bəzən altta yatan immun sistemi zəifliyi olanda onu artıq aktiv xəstəlik kimi keçirməyə və evə qayıdır, heç kimlə danışmamışam. Bəs Lalə xanım, bir məqam, məsəl üçün 6 yaşına qədər deyək uşaqlar, hansılar ki, tam qavramırlar,
3 yaş, 5 yaş. Onlar mağazaya gedəndə harası uşaqlar hər şey maraqlı olurlar. Çalışırlar, hər şey toxunsunlar, hər şey tanısınlar. Amma bu birbaşa virusun keçiriciliyinə gətirir. Ümumiyyətlə, uşaq məsəl üçün, deyək ki, sən onun daim əllərini spirtləsən, yusan, bax, onun dərisinin xarab olmasına gətirib çıxara bilər. Ümumiyyətlə, hansı başqa sanitar qaydaları siz təklif edə bilərsiniz? Əslində ki, yeni qaydaları riayət mütləq vacibdir. Evdən çıxdığımız zaman mütləq biz infeksiyanı yuxarı tənəffüs yolları ilə keçiririk. Evdən çıxdığımız zaman mütləq yuxarı tənəffüs yolları sanatçı olunmalıdır. Evə girdiyimiz zaman mütləq sanatçı olunmalıdır. Yəni sanatçı küçədə, yəni yuxarı tənəffüs yollarının fizioloji məhlullarından, spreylərlə təmizlənməsi. Çünki biz tənəffüs daha çox burnumuzla nəfəs aldığımız üçün infeksiyanı da burnumuzla keçiririk. Yəni çölə çıxanda və ya evə qayıdanda yuxarı tənəffüs yollarını spreylərlə sanatçı elədiyimiz zaman biz o infeksiyalarını askırmaq və ya öskürməklə bədənimizdən kənarlaşdıra bilirik. Amma bu qədər spreylərin, əl dezinfektantlarının bu qədər istifadə eləməyi əslində küçədə çox istifadəsi lazımsızdır. Niyə görə? Onsuz da uşaqları biz təcrid edə bilmirik. Onlar istər-istəməz əllərini əşyalara vurmağa başlayırlar. Sadəcə meyillidirlər. Bu qədər spreylərin də əl üçün istifadə olmağı dərini zədələnməyinə və infeksiyanın ikincili dəri yolunu keçməyinə gətirib çıxardır. Sadəcə olaraq uşaqların əllərini ağızlarına daha çox və ya gözlərinə daha çox aparmalarını qarşısına almaqla evə getdiyimiz zaman gigiyenik qaydaları riayət eləməyimiz kifayət edir. Məncə indi özü qış aylarıdır. Uşaqlar əlcək taxsalar, evə gəlirlər çıxardılar əlcəyi, yəni rahat sanki artıq. Belə bir rusların alimi var, Nyumovakin. Onun çox məşhur və çox sadə bir resepti var. O deyir, əgər sənin bütün burun tənəffüs yolunda hansı virusun varsa, perikis vadaroda belə bir məhlul var, 3%-li. Onu suya qatışdırıb, sən ingalyasiya edirsən, o zaman təmizləyir. Ümumiyyətlə, bu uşaqlara yox, sən də böyüklərə. Həm böyüklərə, həm uşaqlara sadəcə olaraq damcı dərəcəsi var. Məsəl üçün, bu yolla ev şəraitində koronavirusun qarşısını almaq olarmı? Bilirsiniz necədir, otaq havası mütləq tez-tez havalanmalıdır. Çünki tək ingalyasiya deyil, tək ingalyasiyanı biz onun qarşısını ala bilməliyik. Otağın havası hər yarım saatdan bir, bir saatdan bir 15 dəqiqə olmaq şərti ilə havalandırılmalıdır. Çünki biz nəfəs verdikcə karbon qazını infeksiya ilə bərabər evə atırıq. Və onu kənarlaşdırmaq üçün mütləq otaq havası tez-tez havalanmalıdır. Qışda biraz tənbəllik eləyik buna. Bəli, amma yəni daha çox üşüməyin, üşüməyini düşünüb. Bir də nəyə diqqət edirəm, valideynlər uşaqları qış olur, evdə isti olsa belə qalın geyindirir və bu uşaqların daha çox tərləməyinə və immun sisteminin zəifləməyinə gətirib çıxardır. Və bu halda xəstələnmə ehtimalı daha çox artır. İngalyasiyalardan istifadə edə bilərik perikisdən, amma bəzən valideynlərin elədiyi bir səhv var. Perikisi damcı şəklində burun yollarına tökürlər. O da yandırır bütün yolları. Bəli, normalda bizim burnumuzda və boğazımızda flora var və bu bizim immunitetimizi qoruyur. Amma biz ora çoxlu miqdarda lazımsız dərmanlar tökdükcə, biz öz immunitetimizi zəiflədirik və infeksiyanın daha çox aşağı yollara keçməyini biz aktivləşdiririk. Yəni belə şeylər də valideynlərin elədiyi ən böyük səhvlərdir. Onda Lalə xanım belə çıxır ki, yəni biz həm inqalyasiyaya nəzər yetirsək, həm məsəl üçün özümüzü istiyə öyrəşdirmirsək, çünki belə bilirik ki, soyuq mühit insanın sağlamlığının birbaşa dərmanıdır və qidamıza da fikir versək, yəni bizim, yəni belə dedi, immun sistemimiz yüksək səviyyədə olsa, virusa yoluxmaq dərəcəmiz azalır. Bəli, yəni birinci növbədə immun sistemini artırmaq necə olur? Birinci növbədə gigiyenik qaydalardır, bu bir. İkinci növbədə daha çox oksigen qəbul etmək, bu bir. Yəni otağın havası da həyətdə düşüb, məsələn, uşaqları gəzdirmək mi? İkinci immun sistemini artıran göstəriş budur. Bundan başqa yediyimiz qidalar, daha çox təbii qidalar. Meyvə soqlarda valideynlər daha çox dərmanlara üz verir, amma dərmanların da qaracəl metabolizmini pozduğu üçün immun sistemini zəiflədir. Daha çox təbii qidalardan meyvə şirələridir və ya yediyimiz hansısa tərəvəzlərdir, duru qidalardır. Bunlar da immun sistemini qaldırır. Siz dediniz dezinfeksiya. Yəni həddindən artıq dezinfeksiya eləmək əksinə əldə olan lazımi bakteriyaların ölməyinə səbəb olmur mu? Bəli. Bakteriyaların müsbəti də var, yaxşısı da var, yaxşısı da var. Var. Bəli. O, yəni onu ev şəraitində yəni tez-tez əl dezinfeksiya eləməyin bir mənası yoxdur. Çünki evdə artıq steril şəraitdə olur uşaqlar. Daha çox əlinə tez-tez yumaq buna kifayət edir. Çünki dərini də artıq zədələmək düz deyil əslində. Bir də var, Lalə xanım, bir var virus az bir miqdarda daxil olur uşağın orqanizmi. Bir də var çox miqdarda. Yəqin ki, bunun da müəyyən bir təsiri var. Çox miqdarda necə təqiq daxil olur? Məsələn, dediyimiz kimi, evin havasını havalandırmadığımız zaman, o evdə onsuz da artıq törədici çoxdur və yoluxma ehtimalı da daha yüksəkdir. Onun üçün mütləq evin havası tez-tez havalandırılmalıdır. Tənəffüs gimnastikası,
yəni infeksiyanın bədəndən atılmağı üçün ən vacib faktordur ki, bura oksigen tesis otaqda olmalıdır, dəyişilməlidir. İngalyasiyalar özü də ağciyər gimnastikasıdır. Ona görə ingalyasiya elədiyimiz zaman biz effekti daha çox görürük, çünki ağciyər gimnastikasını eləyirik. Ağciyər gimnastikası elədikcə ağciyərlərə girən oksigenin miqdarı artır və çıxan karbonun miqdarı artır və çıxdıqca da infeksiyanı özündən uzaqlaşdırır. Odur ki, bu sərtləşdirilmiş karantin rejimində evin havalandırması məsələsi daha çox əhəmiyyət kəsb etməyə başlayır. Çünki küçəyə çıxmaq limitimiz var 3 saatdır. Odur ki, gərək evdə isə o müddətdə sadəcə ev havalansın. Ən azı evi ən azı bir yarım saatdan bir, bir saatdan bir havalandırsınlar. Pəncərəni açaq. Yox, yoxsa yox. Yox. Çox qalın bədənimizi də göz. Əslində oksigen dəridən də daxil olur. Dəri də bizim immunitetimizi qoruyan ən böyük lazım bir faktorlardan biridir. Amma qalın geyindiririk, uşaqları tərlədirik, otağa hava girməyə icazə vermirik. Bir valideynlərdə bir fikir var. Pəncərəni açaram, infeksiya içəri girər kimi bir düşüncələr də var. Əslində infeksiya daha çox çölə çıxır. Ona görə neytrallaşdırırıq məsələn. Valideyn xanım çox sağ olun, minnətdarım. Çox maraqlı məlumatlar verdiniz.